Bakıda Beynəlxalq Transqazər Nəqliyyat Marşrutu Beynəlxalq Assosiasiyası Hüquqi Şəxslər Birliyi İdarəyyətinin və Təşkilatın ümumi yığıncağı keçirilib. Tədbirdə Assosiasiyanın 2017-ci il üçün tədbirlər planı təsdiq edilməli yanaşı, sözü gedən marşrutla əlaqədar protokol imzalanıb. Yığıncaqda mövcud vəziyyət, beynəlxalq transqəzər nəqliyyat marşrutunun inkişaf istiqamətləri və perspektivləri, onun potensialından tam istifadə edilməsi üçün görüləsi işlər, marşruta yeni yüklərin cəlb imkanları müzakirə olundu. Beynəlxalq transqəzər nəqliyyat marşrutu Çin-Qazaxıstan sərhədindən başlayaraq, Qazaxıstan, Xəzər dənizi, Azərbaycan və Gürcüstandan keçməklə Avropa ölkələrinə qədər uzanır. Marşrut boyu vahid keçid tarifinin təyin olunması, bir pəncərə prinsipinin tətbiqi əsas məsələlərdən biri kimi nəzərdə tutulub. Konteynerlərin Çindən Avropaya ənənəvi okean yolu ilə göndərilməsi üçün 45-60 gün tələb olunursa, Azərbaycan üzərindən keçən beynəlxalq transqəzər nəqliyyat marşrutu ilə bu müddət təqribən 3 dəfə azalır. Bu günlərdə biz bu üzvülüyə Ukrayna dəmir yollarında qəbul etdik. Bizə bunlar hamısı nə verir ki, bizim ölkəmiz üzərindən demək, əsasən Qazaxıstandan, sonra demək bu tərəfdən Çindən gələn bütün yüklərin Azərbaycan üzərində keçməsinin həm rahatlaşdırmaq və Avropaya çatdırmaq və Avropadan da əks formada. Bu günləri bu məsələlə məşğul olduq və bu da belədir ki, biz burada qərarlar qəbul edəndən sonra bunlar tariflər müəyyənləşəcək, yüklərin vaxtında çatdırılması məsələsinə baxılacaq. Yüklərin demək itkisiz vaxtında yerinə çatdırılmaz. Hər tərəf öz ötəliyini götürür. Biz gələcəkdə görəcəyimiz işlərlə bağlı məsələləri müzakirə etdik. Hədəfimiz beynəlxalq transxəzər nəqliyyat marşrutu üzrə yük daşımaların həcmini artırmaqdır. Hesab edirəm ki, bu dünyada mövcud olan nəqliyyat dəhlizləri arasında ən uğurlu və perspektivli marşrutlardandır. Hazırda Qazaxıstandan Xəzər dənizi vasitəsilə 15 min tona qədər yük daşınır. Biz yükün həcmini 450 min tona çatdırmağı hədəf götürmüşük. Əsas hədəfimiz isə bu marşrut üzrə yük daşımaların həcmini 2 milyon tona çatdırmaqdır. Yığıncaqda Beynəlxalq Assosiasiyanın Hüquqi Şəxslər Birliyinin nizamnaməsi, idarə heyətinin yeni tərkibi və 2017-ci il üçün tədbirlər planı təsdiq edildi. Sonda beynəlxalq transqəzər nəqliyyat marşrutu ilə əlaqədar protokol imzalandı. Elçin Mirzəyev, Zaur Hüseynov, Carçı.